baş tutub. Avropa Parlamentində keçirilən görüşdə səfirlər, diplomatik nümayəndəliklərin əməkdaşları, enerji mütəxəssisləri iştirak ediblər. Belçikanın paytaxtı Brüsseldə baş tutan forumun əsas mövzusu Cənub Qaz Dəhlizi, hədəflər və imkanlar olub. Xəzər Strateji İnstitutunun baş katibi Haldun Yavaş Azərbaycanın Avropa İttifaqının enerji təhlükəsizliyi üçün oynadığı vacib rol haqqında və gələcək enerji təchizatı potensialından danışıb. Onun sözlərinə görə, Avropa Birliyi hazırda 500 milyard kubmetr təbii qaz istehlak edir. Bu isə o deməkdir ki, Avropa Birliyi dünyadakı qaz ehtiyatının 17%-ni istifadə edən ən böyük alıcıdır. 2030-cu ildə isə bu ehtiyacın 800 milyard kubmetr olacağı proqnozlaşdırılır. İlkin mərhələdə TANAP və TAP kəmərləri vasitəsilə Avropaya 10 milyard kubmetr qazın ötürüləcəyini deyən Haldun Yavaş bildirib ki, ilk baxışda bu rəqəm kiçik görünə bilər. Amma sonradan buraya İraq, Türkmən və Şərqi Aralıq dənizi qazı da daxil olacaq və qazın həcmi 100 milyard kubmetrə çatdırıla bilər. Tədbirdə iştirak edən Azərbaycanın Belçika, Lüksemburq və Avropa İttifaqı yanındakı səfiri Fuad İskəndərov Şahdəniz layihəsinin və Cənub Qaz Dəhlizinin son illər ərzində ən böyük sərmayə cəlb edən layihə olduğunu bildirdi. Bu hesab vaxtının bugünə olan sonuncu xəbəri idi. Sırada isə iç xəbər verilişidir.